Bir daha hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Az öncə Omedekil Uşaq Xəstəxanasının qarşısında etiraz eləyən ailələri çəkmişdi və baş həkim qəbul etdi. Bizə də canlı yayımdan sonra bildirdi ki, nə köməkliyi lazımdır göstərəcək. Biz xəstəxanadan uzaqlaşandan sonra xəstə uşağı ağır vəziyyətdə xəstəxanadan çıxardıb atıblar. Artıq uşağın anası ilə atası övladları ağır vəziyyətdə, can üstündə gətirib Səhiyyə Nazirliyinin qarşısında saxlayırlar ki, balamıza bir şey olsa Azərbaycan Səhiyyəsinin həkimləri günahkardır və onlar cavab verməlidir. Xan, nə deyə bilərsiniz? Bax, çıxır, canlı yayından sonra xəstəxanaya yerləşirdi. Yəni, siz çıxdıqdan sonra... Biraz uca səsinə zaman susasın. Siz oradan çıxdıqdan sonra, xəstəxanadan çıxdıqdan sonra Sadıq doktoru bizi Allah verdi mənim yanına çağırdı ki, gəl Allah verdi mənim yanına. Biz ora getməyə 6 sənədə özümüz çıxdıq ki, çıx otağımdan bayra. Sənədlər sizə çıxdı. Bəli, çıx otağımdan bayra atdı üstümüzə. Babul demirəm sizə, hara gedirsən get. Çıx otağımdan bayra. Dedim, mən bu uşağı hara aparım? Dedim, hara aparırsan apar, ölür ölsün qalır qalsın. Yəni, mən bu uşağımı neyniyim? Heç bir həkim uşağıma baxmır. Azərbaycan həkim yoxdur yəni. Bütün həkimlər deyir ki, Omedə yatmısan, Omedə baxsın. Omedə mənə çıxarıb çölə atır uşağımı. Yəni gözlüyüm uşağım ölsün də. Gözlüyüm uşağım ölsün. Mənə cavab verə biləcəklərmi uşağım ölsə? Cavab verə biləcəklər mənə? Mənim uşağım böyüyür əsgər olanda. Hamısı rahat evində. O gidir əsgər çəkir. Xidmətlərin qulluğunda duracaq. Baxın Səhiyyə Nazirliyi. Əgər mənim uşağım ölsə mənə burada özümü yandıracaq. Səhiyyə Nazirliyinin qarşısında da artıq tələbimiz odur ki, uşağın pis vəziyyətdə Omedə xəstəxanasından çıxarılıb gətirmişəm bura. Bəli, bəli. Yəni, nə olacaq bu uşaq? Bu uşaq axırı nə olacaq? Mənə maraqlıdır ki, nə olacaq? Mən bax kişilə deyənmişəm. Hara aparım mən bunu? Evimə aparım ki, ölməyin gözü aparım evimdə. Aparmıram heç yerə. Qoy, burada ölsün, burada cavab versinlər mənə. Bəs də dayı, gəzirəm bütün xəstəxanalara, bir də uşağın baxan yoxdur. Bəli, danışın siz, iş vaxtıdır. Bircə dəqiqə, siz uşaq. Yəni, uşağım qucağımda xəstə uşağım gözləyirəm də, gözləyirəm. Bilirəm, mən neyniyim? Bu uşağın ümumiyyətən hansı xəstəxanaya yerləşdirilməlidir? Bəy, saat 6-ya kimi ölkədə iş günüdür. Necə yəni gedirlər? Necə yəni gedirlər? Siz niyə görə mənim çəkilişimə maneçilik törədirsiniz? Bu uşağın xəstəxanası, müalicəsi Omedə klinikasında olmalıdır. Bəli. Bəs, baxın, bildirirsiniz ki... Amma artıq qorxuram onu qalmağa. Qorxuram. Mən istəyim odur ki, mənə şuna başqa bir həkim baxsın. Mən həkimə müraciət edirəm ki, pulumla. Ay həkim, mən getirmiş uşağım bu cür xəstədir. Müalicə yazın, yaşasa ölməsin. Deyir ki, baxır sənədləri görür, Omedə qalmışsan. O araşdırır özü ki, baxaq görüm, açıram, görür ki, aa, Omedə yatıb. O, Omedə xəstəxanasına yatmalıdır. Aparın uşağı, aparın. Ora deyir ki, yo, daha uşaq müalicəsi yoxdur. Mən neyiniyim? Dünənki günü biz, dünənki günü. Səhər saat 8-dən, axşam saat 5-in yarısına kimi. Bu xəstəxanada olmuşum. Bizim analizlərimizi, bütün uzunun cavabı, nə bilim, bütün uşağın lazım olan qan analizləri. Diqqət olun. Yəni, yaxın gəlin, sizə ordum demişlər. Buyurun, danışın. Hamısını saat 5-ə kimi aldılar. Mən özü buraya gəlmişdim ki, obuzun balnesindən verilən sənədə əsasən, güyəmiş uşaq aparat olunmalıdır, cərrahə əməliyyat olmalıdır. Gəlinlər burada analizlə cavabı çıxdı ki, bu uşağa heç bir əməliyyat lazım deyil, buna müəyyən malıca lazımdır, qüvvətli malıca lazımdır. Bunlar da mənə dedilər ki, siz ancaq Omedəyə qayıtmalısınız, ona görə siz orada yatmışsınız, müalicə götürmüşsünüz. İndi buradan da getdim birinci gündə həmin balnisaya, özümü qulluğu baxmadılar, qəbul eləmədilər, məcbur oldum, çəkiliş çağırdım. Bir çəkiliş etdiyimiz zaman bildirdilər, qəbul etdilər, bax daha sonra orada nə baş verdi ki, sizin uşağınızı ağır vəziyyətdə yenidən xəstəxanadan atlar. Balnisanın baş həkimi, qadın, adını bilmirəm. Yanında bir-iki dənə məstrası, uşağın həkimi. Biz valideynlər, uşağın atası, anası, mən babası. Getdik baş həkimin qabuluna. Götürdü kağızları əlinə baş həkim. Verdi əlimizə ki, buyurun, bu sənədlərin özündə gedə bilərsən. Bu gündə uşağı gətirdi, artıq Səhiyyə Nazirinin qarşısında saxlayırsınız ki, bir şey... Bəli, bəli. Bəbəcə, hara aparım mən bu uşağı xəstəliyi həddən artıqdır. Hara aparım, yolda aparım, öldürəcəm mən bunu. Uşağın atasınız da, nə deyirlər? Məsələn, mən xaricdən mənim Səhiyyə Nazirinin yavrum abimlə görüşdüm. Mən buradan şey gedməyəcəm, balam ölsə də burada öləcək qalacaq. Mən yəni ki, balamı yardım, kömək istəyirəm ki, mən... Balamı bir banisa, bir... Qarış,
bir banesi təşkil etsin, mənim evladım mənim banesini yatsın. Mənim balam vəzi ağırdır. Mənim balamı öldürməli deyirlər. Mənim o medi banesini Allah verdi mənim. Sənə dərs çırpıyorum dedi ki, çıxın bayra baxmıram sizdə. Bahans, ola bilər ki, baş həkim iddia edirdiniz ki, sizdən əməliyyatın 12 min manat pul istəmişdir. Bəli, bəli. Şikayet edib etirazınızı bildirmiş. Bəli. Ola bilər mi buna görə mi sizlə belə agresiv, yoxsa hansı səbəbə görə xəstəxana sizin sağlığınızı qəbul eləmir? Bilmirəm, vallahi bilmirəm, daha özü bilər. Vallahi mən, vallahi bilsəm deyirəm, bilmirəm. Məsud OVD-yə. 3 tane, 4 tane balnisada olmuşdu dünənki gündə. Daha qulqış yoxdur bizdə, 2 aylıq, 3 aylıq uşaq. Ananın qucağında bizdə, gəl dalımca, gəl dalımca. Elə bir maddi pulumuz da ki, çox deyil ki, oturaq taksinə gedək, hara gəldi. Avtobus gözləyirik, nə bilim. Ona xaç, buna minnət, buna sən Allah alıb 30 qəpik bizi də aparan çatdırın bilən yerə. Mən məhdələm ki, bir deyə bana deyənmişəm, bir daha hal-hazırda otobenin cərrahi şöbəsən qımanda. Məni də oraya yönəlmişlər. Dünənki gündə məni güyəmiş, bunlar yoxlanış aparırlar, anacan can verdilər ki, sən uşağında cərrahi yoxdur. Qaydı bəkim mənə demədi ki, gəl sən uşağımı müalicəsini eləyək. Evet selam, sənə uşaqlı cərrahi iş əməliyyatı lazım deyil, tasvidən ya Rustam için, git. Siz Heydər Əliyev Fondun hələ göstərişinə mi hələ gəlmişsiniz? Hələ onun göstərişinə, bəli, sigortamız da əlimizə, hər şey əlimizə, heç bir şey fayda verəndir. Ya sigorta interes eləyən var, ya nə bilim, sən kimsən? Fondun çıxartdığı, göndərdiyi göndərişə baxan yoxdur. Yoxdur, olsa belə eləməzlər ki, belə eləməzlər ki, belə insaniyyətlik olar, ay, həkimliğin də qoysa qırağını, nə bilim, kimliğin də qoysa qırağını, bir valideyn kimi, hamısının evladı var da. Hal-hazırda xanım, körpənin vəziyyəti necədir, baxın. Yəni, sizə doğru gedir, bilirubini artır, sənədlərin hansında yazıblar. Yüksəlir, yəni pis, heç bir həkimin qarşısını almır. Ciyər, qara ciyərindir, yəni problem var uşağın. Halbuki malicəsi var yəni, bu uşağın malicəsi. Bizə deyir ki, malicəsi bu öd yollarının, ödün malicəsi var. Varsa həkimsən, not cərrahsan, yönəlt bir həkimə ki, ged bura. Deyil, baxın da özünüz tapın, mən hara tapın. Lan gidirəm başa gəlməyəm, deyir ki, o məndə yatmışam. Öz cimimizdən bütün hər şey eləyirik. Özəlləyə gedirik, özəlləri pulflat edirik. Bütün cavabları daşıb götürürük bütün Bakı şəhərinə. Birisi 20 yanvar, birisi Günəşliyə. O banlisə get, bu banlisə getir, veririk. O halına bizim çare tapamımız yoxdur. Ba, nə qədər vaxt burada qalacaqsınız ki, nazir sizi qəbul eləsin? Mən bəyəm ki, axşama qalmaq yerim vardı ki, qabında çönə qədər. Nə vaxt bizi qabılacaq, o vaxta qədər biz buradayıq. Uşağınızın səhhəti də var burada. Bəli, bəli. Ölsə də evladım da, evladım mənim burada ölsə də burada olacaq. Buradan sən getməyəcəm. Gəl səhrəyə nazir edib onun mavini mənə görüşürsünlər. Yəni mənə bir banisə təyin etsinlər. Bir adam var ki, bizi götürürlər. Evladım mənə pis vəziyyətdə. Bir banisə. Mən dünən də burada olmuşam. Amerikalı deyirəm. Mən dünənki gündə də bura müraciət edirəm. Mən burada qəbulda olmuşsunuz. Kim qəbul edir? Bəli, heç kim. Burada axranam, polis axranasına söhbət elədim, mənə yönəltdilər. Nömrə verdilər, zəngini görürüm suqortadır, montində. Mən suqortanı ne inirəm? Mən suqortam var da cibimdə. Suqortana gəlmişəm banlisəyə. Bizlə bir maraqlanan yoxdur. Mən uşaqdan qalmışam ortada. Vətəndaşlar etiraz edirlər isə ya nazirliyinə kim qəbul edəcək? Eləyəcəklər, keçsinlər içəri, telefonla danışın. Nazir və ya nazirin mağın qəbulunu istəyirlər. Mən də istəyirəm, mən elə belə adam istəmirəm. Çünki uşağın səhhəti ağırdır, yəni bu qədər məsuliyyət sizdə olmaz. Çumkalarımızı hara qoyaq? Vətəndaşlar, keçsin, qəbul otağı da sizə qəbul edəsiniz, sizin gəlsinlər. Qəbul otağı haradadır ki? Qabur otağı hayandır ki. Qabur otağı. Geçir, geçir, geçir. Kardeşimden yol ver kola. Allah. Siz sözünüzü deyin gözləyirik burada. Görüşünüz konkret nazir, nazirin mavinləndi, yoxsa başqa heç şəxslərdə görüşmək istəyirsiniz? Daha iyi.
Hal-hazırda biz səhin hazırlığın qarşısındayıq. Ümidi Klinika Xəstəxanasından uşaqları ağır vəziyyətdə çıxarılaraq atılan ailə səhin hazırlığın qarşısında etiraz edərək bildirirlər ki, mənim balam artıq ölür. Ölsə də səhiyyə nazirliyinin qarşısında ölsün və buna Azərbaycan səhiyyəsi, Azərbaycan səhiyyəsinin həkimləri cavab verəcək. Ailəni səhiyyə nazirliyinin qəbul olan otağına götürdülər və kömək göstərəcəklərini bildirirlər. Hal-hazırda ailə qəbuldadır. Siz də səhiyyə nazirliyinə gəlmişsiniz, yoxsa? Siz hardan şikayət edirsiniz, xanım? Mən əvvəldə Tovuz rayonundan gəlmişəm, Naxçıvanlıdan. Bəli. Başı kistalı uşaqdır. Aha. 8. Deyir ki, qoca onun yanında qala bilməz. Anası xəstə olduğuna görə, problemli olduğuna görə həmişə mən gəlmişəm. Hansı xəstəxanaya yerləşdirdin? Nevroloji, uşaq nevroloji xəstəxanasına. Orada bizi qəbul eləmədilər, bahanələr gəldilər. Sən qala bilməzsən. Sənə elə verilib ki, sən çöldə qalmalısan, gəlib burada mayına götürməlisən, elə şey yoxdur. Mən 3 gün, 4 gün orada qalmalıyam. O pişir uşağı bütün mayinələrdən çıxardıb, mənim əlmə sənədi verməlidirlər, mən çıxıb getməliyəm. İndi səhiyyə nazirliyinə etirazınızı bildirirsiniz. Kimlə görüşü tələb eləyirdi səhiyyə nazirliyinə? Mən müavin istəyirəm. Nazirin müavinini istəyirəm. Kim olur olsun, müavinin biri olsun. Mən harada qalmalıyam? Harada qalmalıyam? Görüşdürəcəklərini bildirdilər mi, yoxsa nə dedilər sizə? Hələ keçə demirlər. Hələ keçə demirlər. Mənə müavin lazımdır. Yerdə qalanlar yalançıdır. Onlar çıxsınız ki, baxarıq. İndi baxarıq nə deyəcək. Bildiniz mi? Həkimin adını bildiniz mi sizə qarşı bu haqsızlığı? Həkim heç nə demir. Xeyr, şöbənin müdürü. Şöbə müdürünün adını bilirsiniz mi? Xəstəxananın müdürü qoymur. Olmaz. Güya ki, mənə qeydi, mənə canı yanır ki, sən xəstələnərsən. Xəstələnərəm deyək, hamı necə mən deyiləm. Mən sağlamam, sənət də gətirmişəm sağlamlığım haqqında. Mənim uşağım epilepsiyalı xəstədir. Mən o uşağı tək qoya bilmərəm, özüm onun yanında qalmalıyam. Gördüyünüz kimi növbəti vətəndaş da Səhiyyə Nazirliyindən Uşaq Nevroloji Xəstəxanasının şöbə müdürünə şikayət eləyir və bunlar ard-arda Səhiyyə Naziri və Nazirin müavininlə görüşmək tələb eləyirlər. Növbəti şəxsləri görüş istədikdə isə onlar yalancıdır, biz onlara inanmırıq, bizi nazir və yaxud da nazirin müavini qəbul etsin deyə fikirlər səsləndirirlər.